Herkese salam. Bugün sizinle birlikte bir günlük vlogumu paylaşacağım. Bugün gördüğünüz kimi saçımı aça-aça bütün neslin qeybətini qıra-qıra hazırlaşırıq. Saçımı dünəndən çimib hazırlaşmışdım. Boruqları çox qəşəng almışdı. Sadəcə önləri çox hissəsi nəsə yaxşı almamışdı. Onu sonra düzəltməyə çalışdım. Saçımı sonra yağladım biraz yumuşalsın deyə. Yəni çıxanda düdüldədi. Ham bizə baxdı ki, bunlar uğurluyur, neynir. Sonra çeki gösterdik ki, almışıq. Belə kombinimi göstərim. Üstdən belə ağ geyindim. Altdan da belə şort. Hava çox istidir, ona görə belə daha yaxşıdır. Bəlkə də bir də gördünüz, saçımı da yığdım istidən. İstiyə belə dözməm yoxdur. Bu dokunu vuracağım, qutarmaq üzrədir. İyi məncə, çox qəşəngdir. Niye gelmedi? Dibinde az kaldı. Çok yormuram. İndi 28'e gelirik. Məktəbimin yanından keçirəm. Bütün travmalarım nəzər deyim, oyandı. Bu məktəb yadıma düşdü. Sevindim ki, yaxşı məktəb qutarıb. Markete geldiğinde böyle şeyleri yemeğe vermeye, bir de böyle balaca dedim biraz götürün, yüreğim sevdi. Geçen bir tane çadır taptım, çok beğendi. Ne kadar vakti böyle bir çadır istiyordum ama indi fəsli değil diye almıram. Böyle bir kofta beğendim, standart razmerdim, çok qəşəngdi. Arkası falan şalvarla ağ şortiklə çox daha qəşəng olacaq bence. Böyle bir tane kostyum beğendim. Prosto bu en balaca razmeri, bu da mənə çox böyükdü. Ayağı beli böyükdü, beli gərək yığılı. Onu da istəyirəm tam öz razmerim olsun. Konferanslara geyinməyə, eləməyə rəsmi geyim lazım olur. Və alacaqlarım çantaları seçmişəm. İndi maman gözləyirəm, özünü seçsin. Kontakta bildi istedim. Mamanın ödənişi vardı. Onu eləyib buradan da çox güman ki eve gedəcəyim. Kasıbçılığın üzü qara olsun deyə oturub iPhone-ların sadəcə üzünə baxa bildirim. Hələ ki ala bilmirəm. İnşallah qismət olar. Olivia'ya geldik. Bir kilina saç maskası, bir saç spreyi alacaq nəmləndirməyinə görə. Ondan sonra buradan da evə ümid edirik, eve deyib hər yer gəzməyimiz biraz şükür. Belə bir sırğı gördüm, çox qəşəngdir, yəni gündəliyə taxmağa, məktəbə də rahat taxmaq olar. Bunu çox beğendim. Bunu biraz belə bunu da çox qəşəng durur. Burada Olivia'dan çıxdı, alışverişim. Barbie mahnı sədaları altında eve gedirik. Aptekdə video çəkirəm. İndi aptekdən də çıxdıq. Lazımlı şeyler aldıq. Mama eve göndərdim. Elə paketlər çox idi, mamaya verdim elə. Getdi, bir-iki dənə kofta aldım. Bir də bir-iki dənə kosmetik şeyler aldım. Onları göstərəcəm axşam. Axşam deyəndə, yəni evə çatanda. Oradan da getməliyəm magazinə, bir-iki dənə bir şey almalıyıq ev üçün. Hem de ki akşam dostlarımızla görüşməliyik. Yəni yaxındır deyə avtobusla gedəcəm deyə kartada pul vurmalıyım. Heyvanlara yemek vermək istedim. Geldim heyvanlara yemek vermeye. Gördüm heyvanların yemekleri var. Sular da var. Yani tam doludur. Ona göre dedim heyvanları vermeyeyim yemeğe. Başka ihtiyacı olan başka heyvana veririm. Çünkü var da yemeğe. Başka ihtiyacı olmayan çok hayvan var. Dedim onlara veririm. Çok acil bir şeymiş, meyve bir şey alacağım dedim. Aldım bir şey, sok. Bir de çörek. Çok vacibiydi. Şimdi aldıklarımı göstereceğim. Neler aldım. Birincisi böyle saç maskası aldım. Qırılğan saçlar üçündür. Quru qırılğan saçlar üçündür. Bərpa eləyir maska. Hem de bunun şampunu.
1 litr idi. Maska da 1 litr idi. Sonra bu nemləndiricidə həm şeydən qoruyur, fenin istisindən, həm də ki nemləndirir. Bunu salona gedəndə salonda işləyən xanım vurmuşdu. Saçım çox yumuşaq olmuşdu. Həm qabarmalar da yaxşıdır məncə. Makyaj silmək üçün miselar su Garnier'dən. Sonra nə oldu? Hə, bir də Mamiyə belə bir dənə pudra aldıq. İndirimdə idi. Bütün hər şey nəsə indirimdə idi. Və özümü orada göstərdiyim o sırğanı tapıb ala bildim. İndi taxım. Baxın. Özümə belə bir dənə kofta aldım. Orada çəkib göstərmişdim. Belə standartda hamının geyinə biləcəyi indi tüsüzdür deyə bilmirəm. O çox qəşəng modeli var. Mamiyə də belə bir dəst aldıq. Belə bir dəstdir. Altından da şalvarı. Çox qəşəngdir bu arada. Belə. Həm burada kassaya getdik də gördük ki, xanım deyir ki, bunun qabağında belə zamok var. Deyir, bəs bu zamok nə işə yarayır? Dedi ki, şalvarla zamoku bir-birinə bağlayırsan. Bir qəribə gəldi. Belə taxım, baxın. Belə zamoku keçirdirsən qabağından. Sonra bağlaya gedirsin. Qabağında da belə aksesuarı var. Boyun başını dolaşıb bu da. Belə bir şeydir. Çox qəribədir. O zamoku işlətməyəcəyik. Böyük yığını çox qəribə durur. Koftanın çünki özü uzundur. Gərək şalvar sənin belindən də aşağıda dura ki, tam otursun. İndi axşam saat 7 işdir. Dostlarımızla dedik görüşəcəyik. Sadəcə bir dənə gün kremi, bir də nəmləndirici vuracaq. Bu qədər. İndi dostlarımızla görüşməyə gedirik. Mən gələcəm, qardaşım da dostumun qardaş gələcək. Belə voleybol oynamaq fikrimiz var. Saçımı da at quyruq yapdım ki, tərləməyim. Voleybol oynayanda çünki çox yoruluruq. Dostlarımızla görüşdük. İndi nə etməliyik onun üçün? Dondurma almalıyıq. Gedirik dondurma almalıyıq. Amma hələ də dondurmanı seçib qutara bilməmişik. Biz dayanacaqların yerini qarışdırdıq deyə məcbur ayaqla gələsi olduq. Amma avtobusdan tez gəldik, əsas odur. Bu da bizim bir rezil anımız olsun. İndi Koroğlu Parkına gəlmişik. Dedik biraz güya idman eləyirik, dırnaq arası. İdman eləyib oradan voleybol oynayacağıq da biz güya sportsmenik. Əzələ yığmağa çalışırıq. 4 nəfər əzələ yığmağa çalışır, 1 kiloya qaldıra bilmirik. Biz gəldiyimiz yerdə paket cırıldı. Şaxta babanın torbası kimi bunu belimizə daşıyıb aparmaq məcburiyyətindəyik. Bayaq voleybol oynadıq. Xala bizdən oynadı. Prosta çəkmək istəmədi. Ona görə çəkə bilmədik. Xalanın 67 yaş falan olar deyə bizdən yaxşı voleybol oynayırdı. Məndən çox oynayamaz yaxşı. Düşəcək yol. Nə alacaqlarına qərar verməyiblər dondurma almağa. İkinci dəfə gedirik dondurma almağa. 2, 3, 4, 1. Yeni bir şey yaşandı. Deməli 2.40 tutub aldığımız şeylər soğuk falan bir yerdə. 2 manat mən ödəmişəm. 2 manat da. Dostum mənim. 40 qəpik ortada yoxdur. Şey uzatdığına görəsə. 4.40 Sonra xanıma dedim ki, xanım qoyun qəpikləri də verək. 10 qəpik verdim. Dedim qalanını belə çıxarsınız. Xanım dedi ki, yox lazım deyil. Dedim bə qəpik çatmır axı. Verin ödəyək də. Deyir yox 30 qəpik də bizdən olsun. 4.40 sevirlər. tutub. Ümumi 4.40 tutub. Aha. Hə. 2 manat o ödəyib, 2 manat mən ödəmişəm. Ona 12 10 mən ödəmişəm.
təəssüf ki, çəkə bilmədim voleybol oynamağımızı. Yəni başqa adamlarda var idi deyə. Ona görə dedim etik cəhətdən düzgün deyil. Ona görə onu çəkə bilmədim, amma belə çox maraqlı keçmişdi. Yəni dayanmadan oynadıq. Qan tərin içindəyik. Qardaşımın saçına qədər, dibinə qədər sudur. Koftalarımız su içindədir. Evə gələndə inşallah mama bizə danlamaz. O boyda tərlədik deyə. Avtobusla da gedə bilmirik evə. Çünki tərləmişik. Həm 12-dir gecənin 12-si, avtobuslar işləmir. Həm də ki biz əgər avtobusa minsəydik, səhər qızdırma ilə xəstəxanaya düşəcəkdik. Nəysə bugünlük bu qədər. Çox qəşəng gün idi. Hər suyun içindəyim və yaxşı oynamışam. Hər nəysə, bugünlük bu qədər. Vlogumuz bitdi. Məncə gün boyu bütün gün gəzmişik. Sadəcə 1 saat dincələ bildik. O da evdə oturub yemək yedik. Əgər bəyəndinizsə bəyənməyi, kanala abunə olmağı unutmayın. Sağ olun. Sağ olun. Sağ olun.